Salam, Kanal 3-ün efirində xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Güclü külək dənizdə dalğanın hündürlüyünü 8 metrə qədər yüksəltdi. Milli Məclisin 63 üzvünün səsi ilə deputat mandatı ləğv ediləcək. Rəsulzadənin barilyefini bələdiyyə götürülmüş. Dünən gecə saatlarından etibarən havanın soyuduğunu müşahidə edirik. Sulu qar və yağışla müşahidə olunan havanın axşam saatlarına doğru daha da kəskinləşəcəyi deyilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Hidrometeorologiya Departamentinin direktoru Umayra Tağıyev bildirib ki, gecə saatlarından başlayaraq səhərə qədər Abşeron yarımadasında küləyin sürəti saniyədə 30-35 metr təşkil edib. Saat 10:30-a olan məlumata əsasən Xəzər dəniz akvatoriyasında günəşli yataq ətrafında dalğanın hündürlüyü 6,2 metrə qədər yüksəlib. Bunu açıqlamasında Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Hidrometeorologiya Departamentinin direktoru Umayra Tağıyeva bildirib. Gecə saatlarından başlayaraq səhərə qədər Abşeron yarımadasında küləyin sürəti saniyədə 30-35 metr təşkil edib. Gün ərzində şiddətli külək davam edəcək. Bu prosesin ən kəskin dövrü günün ikinci yarısı və axşam saatlarında müşahidə olunacaq. Küləyin maksimal sürətinin Xəzər dənizi akvatoriyasında saniyədə 40 metrə çatacağı gözlənir. Dalğanın hündürlüyü 8 metr və daha çox ola bilər. Yanvarın 18-də günorta saatlarından başlayaraq artıq yağıntılar kəsiləcək. Külək tədricən səngiyəcək. Ancaq dəniz akvatoriyasında yüksək dalğa davam edəcək. Yağıntılar kəsiləcək. Külək 18-də tədricən mülayimləşməyə doğru olacaq. Lakin Xəzər dənizində hələ də yüksək dalğalanma müşahidə olunacaq. Hal-hazırda Bakıda və Abşeron yarımadasında müşahidə olunan yağış sulu qara keçib. Havanın soyması ilə əlaqədar yaradılan sığınacaqlarda artıq 41 nəfərin olduğu deyilir. Bu barədə açıqlamasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Faizil Talıbov bildirib. Onun sözlərinə görə sığınacaqda olan şəxslərin 40-ı əvvəlcədən orada yerləşdirilmiş şəxslərdir. Hava şəraitinin kəskinləşməsi ilə əlaqədar 2500-ədək neftçi təxliyə edilib. Gözlənilən qasırğa ilə bağlı bütün sahələrdə maarifləndirmə işləri aparılıb. Açıq hava şəraitində işlər maksimum dərəcədə məhdudlaşdırılıb. Hava şəraitinin kəskinləşməsi ilə əlaqədar 2500-ədək neftçi təxliyə edilib. SOKAR bildirib ki, yanvarın 16-sı saat 18:00-a olan məlumata görə şirkət yanvarın 17-sində hava şəraitinin kəskinləşməsi, dənizdə qasırğanın gözlənilməsi ilə əlaqədar maksimum dərəcədə təhlükəsizlik tədbirləri həyata keçirib. Bütün sahələrdə növbətçilik təşkil olunub, yalnız istehsalat qəzalarının baş verməməsi məqsədi ilə növbətçilər sahələrdə saxlanılıb. Hava və dəniz nəqliyyatları vasitəsilə ümumilikdə 2500 nəfərə dək neftçinin sahilə çıxarılması üçün tədbirlər görülüb. Gözlənilən qasırğa ilə bağlı bütün sahələrdə maarifləndirmə işləri aparılıb, açıq hava şəraitində işlər maksimum dərəcədə məhdudlaşdırılıb. Tikililərin və qurğuların təhlükəsiz vəziyyətə gətirilməsi haqqında bütün sahələrə göstərişlər verilib. Mümkün fəvqəladə vəziyyətlə əlaqədar digər təşkilat və qurumlarla birgə tədbirlərin həyata keçirilməsi, mövcud vəziyyətin daimi nəzarətdə saxlanılması davam etməkdədir. Dənizdəki bütün neft qaz yataqlarında növbətçi gəmilər və Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə gəmiləri növbətçilik həyata keçirirlər. Hava şəraitinin kəskin dəyişməsi və temperaturun aşağı düşməsi ilə əlaqədar olaraq Azərqaz və Qaz İxrac İdarəsinə zəruri tədbirlərin görülməsi üçün müvafiq tapşırıqlar verilib. Paytaxtdakı parkomatların sökülməsinə başlanılıb. Söküntü şəhər ərazisindəki müxtəlif küçə və prospektlərdə həyata keçirilir. Bakıda parkomatlar sökülür. Məlumata görə, parklama nəzarətçilərinə bir neçə gün əvvəl Bakı Şəhər İcra Hakimiyyətinin xüsusi təyinatlı avtonəqliyyat idarəsi tərəfindən möhürlü vəsiqələr verilib. Onlar parkomatların hansı qurum tərəfindən söküldüyünü bilmədiklərini deyirlər. Bakı Şəhər İcra Hakimiyyətindən bildirilib ki, parkomatlar və onlarla bağlı bütün səlahiyyətlər ötən ilin aprel ayından qurumun tabeliyindən ayrılaraq Bakı Nəqliyyat Agentliyinə verilib. Bu səbəbdən də söküntü işlərindən xəbərsizdirlər.
Milli Məclisin 63 üzvünün səsi ilə deputat mandatı ləğv ediləcək. Azərbaycan Prezidenti İlham Əliyev Azərbaycan Respublikası Milli Məclisinin daxili nizamnaməsində dəyişiklik edilməsi haqqında qanunu imzalayıb. Milli Məclisin 63 üzvünün səsi ilə deputat mandatı ləğv ediləcək. Bu qanun Milli Məclisin deputatının səlahiyyətlərinin itirilməsinin əsaslarının və bu məsələyə baxılması qaydasının dəqiqləşdirilməsidir. Nizamnaməyə 23-1-ci maddəsi əlavə edilib. Maddəyə əsasən Milli Məclisin sədri əmək qabiliyyətini fasiləsiz olaraq 6 aydan çox müddətə tam itirən Milli Məclisin deputatı barəsində olan tibbi sosial ekspert komissiyasının rəyini və ya fəaliyyət qabiliyyətsizliyi səbəbindən öz səlahiyyətlərini daimi icra edə bilməyən Milli Məclisin deputatı barəsində olan məhkəmənin qanuni qüvvəyə minmiş qərarını Milli Məclisin növbəti iclasında müzakirəyə təqdim edir. Müzakirə səlahiyyətlərinin itirilməsi nəzərdə tutulan deputatın iştirakı ilə keçirilir. Həmin deputatın iclasda iştirakı mümkün olmadıqda bu məsələyə onun iştirakı olmadan baxılır. İclasda iştirak edən Milli Məclisin deputatları yalnız deputatın səlahiyyətlərinin itirilməsi üçün yetərli əsasların olub-olmamasını aydınlaşdıra bilər, lehinə və ya əleyhinə çıxış edə bilərlər. Öz səlahiyyətlərini daimi icra edə bilməyən Milli Məclisin deputatının səlahiyyətlərinin itirilməsi barədə Milli Məclisin qərarı azı 63 səs çoxluğu ilə qəbul edilir. Bu günlərdə mətbuatda Məmmədəmin Rəsulzadənin Bakının Novxanı kəndində doğulub boya başa çatdığı evin qarşısından barilyefinin oğurlanması xəbəri yayılmışdı. Amma sən demə lövhəni bələdiyyə yeni mərmər barilyeflə əvəz etmək üçün götürübmüş. Məhəmmədəmin Rəsulzadənin Novxanadakı evinin divarındakı barilyef əslində bələdiyyə tərəfindən çıxarılıb. Bunu Novxanı bələdiyyəsinin sədri Şahin Tağıyev açıqlayıb. Onun sözlərinə görə uzun müddətdir Məhəmməd Əmin Rəsulzadənin lövhəsi bərbad və uçuq vəziyyətdə olub. Lövhə bizim tərəfimizdən çıxarılıb. Özünüz də yəqin ki, görmüsünüz lövhə hansı vəziyyətdə idi. Bir həftəyə mərmərdən yaxşı bir görkəmdə lövhə hazırlanacaq və yerinə asılacaq, deyə Şahin Tağıyev bildirib. Qeyd edək ki, Azərbaycanın görkəmli dövlət xadimi, Xalq Cümhuriyyətinin liderlərindən biri Məhəmməd Əmin Rəsulzadənin Bakının Novxanı kəndində doğulub boya başa çatdığı evin qarşısındakı barilyefinin oğurlandığı ilə bağlı bu günlərdə məlumatlar yayılmışdı. Abşeron rayon polis idarəsi həmin lövhənin əslində Novxanı bələdiyyəsi tərəfindən çıxarıldığını bildirsə də səbəbini açıqlamamışdı. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.